Deyirlər ki, büdcəmizdə pul yoxdur. Dəfələrlə büdcəmizdə pul olub. Həmin şirkət pulu Cəlilabad rayonunun keçmiş icra hakimi Əzizova təqdim ediblər. Pul indi kimdədir? Kim necə yeyib? Bizə adəti yoxdur. Asfaltımız yoxdur. Cəlilabad rayon Səttərxan küçəsinin bir qrup sakinləri etiraz ediblər. Onların etirazına səbəb küçələrində çəkilən kanalizasiya və su xətlərindən sonra küçəyə asfalt örtük çəkilməməsidir. Sakinlər deyir ki, çəkilən asfalt örtük aparılan işlər zamanı dağıdılıb. İşlər bitdikdən sonra isə asfalt indiyənəcən çəkilmədiyini bildirirlər. Sakinlərin sözlərinə görə sənəd üzərində bu yollar asfalt çəkilməsi göstərilsə də, həmin əraziyə görüldüyü qədər asfalt çəkilməyib. Etirazçılar üzünü ölkə başçısı İlham Əliyevə tutaraq bu məsələnin araşdırılması və onların küçəsinə asfalt çəkilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Mən Bağırov Faiq Etramoğlu, Cəlilabad şəhər Səttərxan küçəsi sakini. Bildirmək istəyirəm ki, bizim küçədə daha əvvəllərdə SSR vaxtından asfalt örtüyü olub və küçəmiz tam təmirli olub. Son dövrlərdə 2013-cü ilə 2016-cı illərə qədər yolda infrastrukturun yenidən qurulmasına görə, yəni su və kanalizasiya xəttinin çəkilməsindən küçəmiz qazılmışdı. Küçə qazandan sonra küçənin bərpasını heç cürə yəni mümkün olmadı. Bununla bağlı dəfələrlə şikayət edir, yerli icra orqanına və digər orqanlara, adəti olan orqanlara, hətta Bakıya da bununla bağlı şikayət edir. Mənə bildirdilər ki, bu küçənin rəsmiyyətdə asfalt örtüyü bərpa olunub. Hansı ki, hal-hazırda gördüyünüz kimi küçənin asfalt örtüyü bərpa olunmayıb və bizim şikayətə də baxan yoxdur. Xahiş edirəm ki, bizim küçənin asfalt örtüyü ilə bağlı şikayətlərə baxılsın. Çünki burada əhəmiyyətli obyektlər var. Burada məktəb var, bağça var, məscid var. İnsanların kütləvi şəkildə gedib gəlib istifadə etdiyi yoldur. Yəni biz özümüz əziyyət çəkirik. Mən özüm də dövlətə xeyir verən şəxslərdənəm. Yəni istər fəaliyyətimlə bağlı olsun, istər vergi ödəyici ilə bağlı olsun. Xahiş edirəm bununla bağlı tədbir görülsün. Bəli, asfalt örtüyü göstərilir və 2016-cı ildə asfalt örtüyü çəkildiyi göstərir. Yəni Əzizovun işlədiyi müddət ərzində. Yəni keçmiş icra başçısı. Bəli, keçmiş icra başçısı. Əgər rəsmiyyətdə göstərilirsə, bu kişi asfalt örtüyü çəkilir və hal-hazırda çəkilməyib, bunu görüntüyə şahid düşsə, demək burada pul yenisi var, bəli. Bəli. Bununla bağlı ilk öncə cənab prezidentə müraciət edirəm. Çünki bizim ölkəmizə ədalətin bərpa olunmasında ilk vacib əhəmiyyətli şəxs cənab prezidentdir. Xahiş edirəm ki, bununla bağlı bizə köməkliyi göstərsin. Mən Bəşirov Zakir Hacıoğlu, Cəlilabad rayonunun Səttərxan küçəsi 84 saylı evdə yaşayıram. Bizim yaşayışımız çox ağır vəziyyətdədir. Bizim yolları hal-hazırda cənab prezidentimiz 2013-dən 2016-cı ildə Podras şirkəti ilə qazdırıb kanalizasiya su kanalları qoymuşdular. O cümlədən Podratçı şirkəti gəldi bizə, dedi ki, sizin yollar asfaltdır, biz qazıb yenidən onları asfalt vuracaq. Dəfələrlə müraciət etmişik Cəlilabad rayon prokurorluğuna, Respublikanın ombudsmanına, hörmətli cənab prezidentimizə, hörmətli sahibə Qafarova, Cəlilabad rayon icra hakiminə, o cümlədən Cəlilabad rayonunun memarına, Zakir müəllimə və başqa qruplara bizim asfaltı gətirib yerinə oturtmurlar. Deyirlər ki, büdcəmizdə pul yoxdur. Biz də sual edirik, dəfələrlə büdcəmizdə pul olub, həmin şirkət pulu Cəlilabad rayonunun keçmiş icra hakimi Əzizova təqdim ediblər. Pul indi kimdədir, hardadır, kim necə yeyib, bizə adəti yoxdur, asfaltımız yoxdur, yox şəklindədir. 2018-ci ildə mən Cəlilabad rayonunun prokuroruna ərizə vermişəm, hörmətli prezidentimiz. Bu ərzəni sizə də göndərmişik, bu ərzələri 4 nüsxədən ibarətdir. Həmin şikayətimizə ayın 20-sində göndərdiyimizə görə baxılmayıb bu vaxta qədər. Odur ki, sizdən xahiş edirik, bizim küçədə 9 şəhid var. Azərbaycanın torpağın biz balalarımız ermənilərdən alıblar. Cənab prezidentimizə təşəkkür edirik, balalarımız, özümüz. Sizdən xahiş edirik ki, bizim bu yolun asfalt olmasını istəyirik. Öncə burada asfalt olub,
Daha sonra su ve kanalizasiya xətlərinin çəkilməsi ilə bağlı asfalt götürülüb və həmin xətlər çəkilib. Daha sonra xətlər çəkildikdən sonra asfaltlanma işləri aparılmayıb. Xeyr, aparılmayıb. O gündən bu günə qədər biz lazım olan orqanları yazdırıq. Deyirlər ki, gözdün, yenə çəkəcək. Heç bir şey nəticəsi də yoxdur.